Əyəndə dostlar, hazır olun. Belə bir təklif gələcəkdə olacaq, olmayacaq, dəqiq deyə bilmərəm. Amma bugünkü gündə tam məsuliyyətlə dəqiq deyə bilərəm ki, belə bir təklif açıqlayacağın qiymətə mümkün deyil və yoxdur. Ona görə də gözləməyin, elə indi əlaqə saxlayın, gəlin. Gəlin ilk başda evlə tanış olaq, bilək söhbət nədən gedir. Qarşıda gördüyümüz, baxın, bu qapı əsas giriş qapısı. Əsas qapıdan evə daxil olduqda bizi dəhliz, mətbəx, gəlin sağdan davam eləyək bir-bir tanış olmağa. Dəyərli dostlar, bugünkü gündə sosial şəbəkələrə, istər internet saytlarına daxil olduqda onlarla yüzlərlə, minlərlə mülklər satışdadır. Təbii ki, onlardan 15-20% real xoşa gələn təkliflərdir. Məhz bu gün o 15-20% satışda olan xoşa gələn evlərin sırasına bu mülk də daxil olur. Qonaq otağıdır, demək, burada sanitar qovuşağıdır, qaz, su, işıq, bütün kommunallar fasiləsiz, mərkəzi kanalizasiya sisteminə qoşulub, yaşayışlı bir evdir, əlavə yaşamaq üçün 1 manat belə maddi vəsait sərf etməyə ehtiyac yoxdur. Xırdalan şəhərini tanıyanlar bilər, 2-ci milyonçular məhəlləsi deyilən həmən o ərazidə yerləşir. Geniş asfalt küçələr, rahat şəkildə həyətinə bir avtomobil daxil ola bilir, çardaqlı bir həyəti var. Bu günə bu ev üçün qiymət təyin olunub 59.500 manat. 59.500 manat ipotekası hazır olan dostlarımızda bu evlə bağlı bizimlə əlaqə saxlaya bilər. Torpaq da kupçadır, ev də kupçadır. Qiymət 59.500 manat. Xırdalan şəhəri 8 nömrəli məktəbə yaxın, Xırdalanda 2-ci milyonçular məhəlləsi deyilən həmən o ərazidə. Sonuncu yataq otağı ilə də tanış olduq. Dəyərli dostlar, çəkdiyimiz bütün əmək və əziyyətin hamısı sizlərin daha yaxşı mülk ev sahibi olması üçündür. Bu evlə bağlı elə indi əlaqə saxlayın. Yoxdur belə bir təklif. Sağ olun, salamat qalın.